14.900 manata polnu full Elantra. Bəli, bu qiymətlərlə biz həmişə bazara meydan oxumuşuq və çalışmışıq ki, keyfiyyətli, sağlam olan avtomobilləri sizə əziz izləyicilərimizə təqdim eləyək. Bizdə şou yoxdur, reklam xarakterli heç nə yoxdur. Bacardığımız qədər bax çalışmışıq daima. Baxaq maşına, özümüzə rəva bildiyimizi siz əziz izləyicilərimizə də rəva bilək. Gəlin bu şəkildə avtomobili təqdim eləyək. Bax geniş baqaj həcminə malikdir. Ümumi şəkildə A-dan Z-yə qədər məlumatlar verilir. Baqaj zavod, bütün germetikalarına qədər zavoddur. Biz rentakarda çapılmış, avtomobildə udarlı maşınları sizlərə ucuz qiymətə, yəni satmırıq. Təkərlər tam qaydasında, dəri salon, dərisində heç bir defekti yoxdur. Lükuna kim var, kondisioner peçi işlək, ön və arxa oturacaqların isidilməsi, multisükan, avtomat sürətlər qutusu. Bax, ümumi şəkildə avtomobili təqdim edirik. 136 min probekdədə avtomobilimizi. Xadavoyunda, motorunda, korobkasında heç bir problem yoxdur. Təkərlər, bax, lezva təkərlər altında, disk təkərləndir. Ön hissəsi də tam səliqəli vəziyyətdə. Avtomobilimizin çox cüzi, bax gördüyünüz çox cüzi kosmetikaya buferində ehtiyacı var bu qədər. Qiymət isə real olaraq nağdı 14.900 manatdır. 2012 1.8 Dodge mühərrik lüklə, polnu full dəri salondan avtomobil 14.900 manata real olaraq nağd satılır. Ünvan Köhnə Günəşli Mirtağı məscidinin yanında yerləşir. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. 070 313 13 19-u satdığınız avtomobilləri də bu nömrəyə göndərin, gün ərzində sataq, pulunuzu təqdim eləyək. Buyurun, xidmətinizdəyik.